Gəncədə tələbə dəm qazından boğularaq ölüb. 19 yaşlı Ləman Əliyeva Gəncə Dövlət Universitetinin Tarix və Coğrafiya Fakültəsinin 1-ci kurs tələbəsi olub. Hadisə qızın tələbə qızlarla qaldığı kirayədə yaşadığı evdə baş verib. Əslən Ağcabədi rayonundan olan Ləman Əliyeva ağır vəziyyətdə Gəncədə yerləşən Zülfüqar Məmmədov adına Gəncə Birləşmiş Təcili Tibbi Yardım Xəstəxanasına gətirilib. Koma vəziyyətində olan Ləman Əliyevanın həyatını xilas etmək mümkün olmayıb. Qrup yoldaşları da hadisədən gecə xəbər tutublar. Ləman çox yaxşı qız idi, çox yaxşı dost idi. Özü həmişə bir yerdə vaxt keçirirdi. Heç belə bir şey olacağı ağlımızın ucundan belə keçmirdi. Həqiqətən də biz inanmazdıq, belə bir hadisənin baş verməyinə. O çox həyat dolu bir insan idi. Gələcəyin fikirləşirdi, gələcək haqqında planlar qururdu, amma ki qismət olmadı. Qismətində bu var imiş. Allah rəhmət eləsin bir daha. Ləman Əliyevanın nəşi Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran şəhər şöbəsində müayinə edildikdən sonra ailəsinə təhvil verilib. Faktla bağlı Gəncə şəhər prokurorluğunda araşdırma başlanılıb. Elvin Qudratov, Nazir Quliyev, Bugün informasiya proqramı üçün.